İmişli körpələrinə şad xəbər. İmişli şəhər Ağamaloğlu küçəsi 8A ünvanda müasir şəraitli ilçin uşaq inkişaf mərkəzi açılır. Baxçamızda son tamamlama işləri başa çatmaq üzrədir. Baxçamızda ingilis dili, rus dili və Azərbaycan qruplarından ibarət qruplarımız var. Üzgüçülük hovuzumuz var. Rəqs zalımız var. Nəzərdə tutulmuşdu 25 nəfər işçi heyəti çalışacaq baxçamızda. Onlardan 14-ü müəllim kimi, qalanları inzibati işçi kimi çalışacaq. Hər bir şəraitə malik olan Elçin Uşaq Bağçası artıq körpə fidanlarının yolunu gözləyir. 14 müəllimimiz var. 14 müəlliminin 7-si müəllimə, 7-si də köməkçi. Uşaq bağçası 7 qruplardan ibarətdir. U nas videoca ruski yazıq, angliski yazıq, azərbaycanski yazıq. Özəl təşkilat kimi artıq fəaliyyətə hazır olan Elçin Uşaq Bağçası İmişli körpələrinin üzünə açıqdır. Yaxın günlərdə açılışı nəzərdə tutulan bağça ödənişli əsaslarla fəaliyyət göstərəcək. 100 nəfər körpə üçün nəzərdə tutulmuş İlçin Uşaq Bağçası bütün imişli körpələrin ehtiyacını ödəməsə də düşünürəm ki, imişli körpələrinə ən böyük hədiyyədir.